Odunçunun Sehvi. Odunçu meşeden keçirdi. Bir yaraşıklı ağaç gördü. Ağaç cavan, dümdüz, gözəl idi. O ayaq saxlayıb ağaca xeyli baxdı. Ağacın ətrafında başqa ağaclar bitmişdi. Hamısı da əyri, yaraşıqsız idi. Odunçuya elə gəldi ki, bunlar gözəl ağacı boyatmağa qoymur. Ona görə də ətrafdakı ağacları qırdı. Gözəl ağac açıqlıqda yaşıl talada tək qaldı. Günəş onu yandırdı, dolu döydü, külək əydi, qol budağını sındırdı. Bir gün odunçunun yolu yenə oradan düşdü. Kişi gözəl ağacın yerində çürümüş gövdə gördü. O öz səhvini başa düşdü.